Moskvanın mərkəzi ippodromunda Qarabağ atlarından bəhs edən Datsa bədii filminin təqdimatı keçirildi. Qısa metrajlı filmin sujet xətti Latviyalı rəssam Datsa Strausun Qarabağ atlarına olan sevgi hekayəsinə əsaslanır. Filmdə diqqət bu at cinsinin qorunub saxlanması və inkişafına yönəldilib. Мне кажется, очень важно было показать. Bizim için çok vacib idi ki filmde üç kahramanı farklı vaxt dönemlerinde təqdim edək. Yaşar adlı kahraman müharibədən əvvəl Qarabağ atlarını hatırlayır ve zaman keçdikdən sonra anlayır ki onlar artık doğma vətəndə yoxdur. Filmin ikinci kahramanı, balaca uşaq isə Qarabağ atlarını heç vaxt görməsə də bilir ki burada başka bir fermada farklı atlar saxlanılır. Bu hekayeleri yaxşı formada çatdırmaq üçün bizə bir müddət vaxt lazım oldu ve beləcə Datsa adlı filmimizi ərsəyə gətirə bildik. Filmin adı ilə bağlı da çox təkliflərimiz oldu, lakin düşündük ki, Qarabağ atları barədə yazan, onların rəsmini çəkən Datsa Strausun bizim mədəniyyətimizə olan münasibətinə görə onun adı ilə bağlı olsun. Я считаю, что фильм нужно было назвать её именем. Təqdimat mərasimində qeyd olundu ki, film real hadisələr əsasında çəkilib. Azərbaycanlı və rus aktyorların rol aldığı filmdə çəkilişlər Rusiya ilə paralel olaraq Azərbaycanda da aparılıb. Belə ki, baş rolun ifaçısı ilk dəfə Azərbaycana gələrək Qarabağ atlarının saxlandığı və demək olar ki, tərk edilmiş bir təsərrüfatda olur. Azərbaycandan və burada gördüklərindən ilham alır. В 2019 году при поддержке первой леди Азербайджанской республики Мехрибан ханым Алиева 2019-cu ildə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın dəstəyi ilə Moskvada keçirilən Ekvruz adlı sərgidə Qarabağ atları təqdim olundu və çox böyük maraqla qarşılandı. Filmin çəkilməsi ideyası da demək olar ki, oradan yarandı. Bu filmlə biz geniş tamaşaçı auditoriyasının diqqətini çatdırmaq istəyirik ki, Qarabağ atlarının cinsi yox olmaq üzrədir və özünün çətin dövrünü yaşayır. Переживает тяжелые времена. И чтобы общество обратило на это внимание. Nəzərinizə çatdıraq ki, Datsa filmi bir sıra bilhaq müsabiqələrdə də təqdim ediləcək. Bundan başqa, yaxın vaxtlarda Qarabağ atlarına həsr olunmuş tam metrajlı filmin çəkişlərinə də start veriləcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.